Allah bilir, sen əziyyət çəkirsən. Amma bilirsiniz nə eləmək istəyir? İstəyir mələklərə göstərsin, baxın, bəndəmə əziyyət verirəm, razı halda gəlib mənim qapıma. Baxın görün nə yaratmışam. Mələklərə səni göstərmək üçün sənin əziyyətini görür, sadəcə istəyirsən əziyyətlər müqabilində şikayət edib yox, razılıq halıyla Allahın qapısına gedəsən. Desən, Allahım şükür, hər şeydən razıyam, amma borcum var. Məsləhət bilsən, mənim üçün yetir borcumu ödəyim. Məsləhət bilmirsənsə borclu qalaram, yenə də təlaş eləyərəm. Bax, belə halla insan gedə Allahın qapısına. İmam Həsən əleyhissəlamın sözü deyir, kim razı halda Allahın qapısına getsə, mən İmam Həsən zəmanət verirəm duasının qəbuluna. Duası qəbul olar. Allah halın müştərisidir. Verib verməmək asan məsələdir, bunu yadda sal. Bir dənə bilin ki, kimin huzurundasınız da, hər şeyin xəzinəsi onun əlindədir. Niyə verməsin? Niyə verməsin? Hal istəyir, halın müştərisidir. Halı yaratmaq üçün məhrum eləyir səni. Məhrum eləyir ki, nəhayət ki, sən bu halı yaradıb özün xoşbəxt olasan. Səni əsirgəmək üçün yaratmayıb ki, onsuz yeri göyü sənin ixtiyarında qoyub. Hərdən deyib, verməyin, görək nə olacaq, halı nə olacaq, o haldır mühüm. Verməyəndə də deyəsən elə, sən mənim Rəbbimsən. Az verməmsən ki, bunu istəmirsən, vermə. Onda deyib, bəs deyil, bax bunu istəyirdim, hacətini verin ona. Biz amma deyib, bədbəxtəm, biçarəyəm, bu nə işdir başıma açmışsan, Allahla dava dilində dua eləyir. Belə şəkil. Onda da bəzən verir ki, verin səsi kəsilsin, səsindən zəhləm gedir.